Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna Silahlı Qüvvələri Donetsk vilayətinin Bakhmut şəhəri istiqamətində strateji üstünlüyü ələ keçirib. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının sözcüsü Andrey Kovalyov məlumat verib. Onun sözlərinə görə Ukrayna müdafiəçiləri geniş cəbhə boyu hücum edir. Ukrayna hərbiçiləri Bakhmut, Melitopol və Berdyanski istiqamətində hücum əməliyyatı keçirir. Donetsk və Zaporojye vilayətləri ilə sərhəddə yerləşən Rovnopol, Volodino istiqamətində Ukraynalı hərbiçilər qismən uğur əldə edib və hazırda orada möhkəmlənirlər.